Dünən gecə düşmən növbəti dəfə ateşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Şəhid Tacəddin Abışovun əziz xatirəsi. Tacəddin Abışov, Elşən Əliyev. 27 noyabr 2001-ci il. İmişlinin Hacamuratlı kəndində doğulmuşdur. Ailədə iki uşaq olublar. Tacəddinin ilk təhsili xəlfəlikən tam orta məktəbdə alır. Bir müddət sonra ailə İmişli rayonuna köçür və təhsilini İmişli şəhər bir saylı məktəb liseyində davam etdirir. Təhsilini davam etdirdiyi müddətdə ailənin maddi vəziyyəti çətin olduğu üçün Tacəddin ərzaq mağazasında işləməyə başlayır və oradan aldığı pulla ailəsini dolandırır. Sonra isə 2019-cu ildə məktəbdə təhsilini başa vurduqdan sonra işini davam etdirir. 2020-ci ildə ordu sıralarına çağırılır. İlk dəfə Goranboyun Bağlıqaya kəndində əskəri xidmətdə olur. İkinci Qarabağ müharibəsi başlayanda əvvəlcə Tərtərdə, sonra isə Suqovuşanda döyüşlərdə iştirak edir. Lakin Suqovuşandakı döyüş onun son döyüşü olur. Amansız ölüm nə cavanlığına, nə də mərdliyinə məhəl qoydu. Düşmənin atdığı raket zərbəsindən gözlərini əbədi yumdu. 19 yaşında vətən torpağına tapşırıldı. Qəhrəmanlar ölmədilər. Vətən uğrunda vuruşub əbədiyyətə qovuşdular. Sən də belə oğullardan idin. Ölüm Azərbaycan torpağında yaşayanlar ürəyin ağrıtdı. İgidliyin, cəsurluğun adını tarixincə yazdı. Rahat yaz şəhidim. Uğrunda şəhid olduğun torpaq artıq azaddır. Allah bütün şəhidlərimizə rəhmət etsin. Ana, ben şehit